Dostlar salam. Her vaxtımız xeyir olsun. Xoş gördük hepinizi bir daha. 4006-cı level'dayım. Collect all orders. Həm kara kutuları, həm sarı kutuları yığmamız, kırmamız lazım. Seçim göstereyim. İç oyununu oynayacağım. Ona göre yeniden kömekten istifadə edirəm. Necə olacaq? Baxaq görək nə tər oyundu. Candy Crush Kırmızını mı vursam, yaşılı mı vursam qaldım belə. Yaşıldan çox az. Hamısından yaxşı bu ikisi ilə vurmamızdır. Ən gözəli. Divine. Üstü. Aha. Bir tanesini de açmalıyız. Divine. Necə açacaq? Gördüyünüzü açmalıyız. Sağ yukarıdaki karşı açmalıyız. Necə aça bilərik biz onu? Yar sağ. Buradan bir tane aha verdi. Sarı verdi. Bundan sarını vuraq ki yukarıdaki qara açılsın. Açıldı gördüğünüz gibi. Neçə dənə qalıb? 5 dənə, bir dənə də sarıdan. Sarı tamam. 5 dənə qaranı vuraq. 2 dənəsi qaldı, biri aşağıda. Qalanı yuxarıda. İki dənəsini yaxınlaşdırsam, yaxın olsa vura bilərəm. Özümüzü yaxınlaşdırabiləcək. Artık kifayet durabilecek. Bir cədənə qaldı. Gördüğünüz gibi göğün altında üstünde var. Göğe vurdu. Mavi rengi. Ne buna belə tamamlandı. Çətin oyun değildi. Oyun özü əvvəlcədən əlavə gedişlər verirdi. 5 gediş verdi ya 4 gedişsə bilmirəm sən. Köməklərdən də istifadə elədim, rahatlıqla keçdim. Video çəkdiyim üçün köməkdən istifadə edirəm ki, sizin yanınızda oyunu yarımçıq keçmiş olmayın. Bir dəfə oynayıram. Gördüyünüz kimi bir dəfə keçdiyimi də burada göstərir ki, yəni iki dəfə oynadı, iki dəfə də keçdi. Bin altını da bak beləcə keçdik. Burada 5-ci yerdəyik. 4007 çətin bir oyun olacaq. Görək necə keçəcək onu. Oyunlar var, çıxmaqlar var. Hard level'da 4-cü 4007-ci oyun. Həm jelly and collect all ingredients. Həm bu meyveler, gilasları toplayacak. Hem de bu buz parçalarını oxşayan jelleri təmizləyəcək. Belə arkadaşlar, izlediğiniz için teşekkürler. Dəstək olun ki, yeni-yeni videolar çəkim atım sizə.